Ramil İdrisoğlu Usubov ordenlə tərtif edilib. Bu barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. Sərəncama əsasən Ramil Usubov dövlət qulluğunda səmərəli fəaliyyətinə görə şərəf ordeni ilə təltif olunub. Qeyd edək ki, dekabrın 22-sində Ramil Usubovun 75 yaşı tamam olub. Dövlət başçısı Məcid Maisoğlu Çaybasarskinin də təltif edilməsi barədə sərəncam imzalayıb. Sərəncam əsasən dövlət qulluğunda xidmətinə görə Məcid Maisoğlu Çaybasarski 2-ci dərəcəli əmək ordeni ilə təltif edilib.